Türk kültüründe kartal çok önemlidir. Orta Asya'dan Anatolia'ya kadar bu heyvandan çok izler görsenmektedir. Türklerin bütün boyları kartalı müqəddəs bilirdiler. Bu simge Türkler arasında muhafiz ruh Tanrının kölgəsi olarak tanınır. Belə inanılır ki şamanlar bir kartal əliyle yer üzüne getirilirler ve hatta köməkçi ruhlar kartal şeklinde şamanların yanına gelirler. Bir Türk bölgəsinin üstünde kartalın görsənməsi o bölgənin çox bərəkətli olacağını bildirir. Şaman dinində iki baş kartal göyün yuxarı qətlərinin muhafiz və qoruyucularıdır. Belə də inanılır Tanrı öz sözün və əmrin kartallar əliyinə xalqınlara yetirilmiş. Bu heyvanın müqəddəsliyi ona and içilməyə qədər qədim Türklər arasında çoxdur. Həsənli camın üstündə də bir iki baş kartal simgəsi vardır. Bu camın 3200 illik bir əsər olduğunu nəzərdə alsaq, Türklərin Azərbaycan bölgəsində çox qədimdən olduğunu başa düşərək. Sumer, Midya, Həsənli və Səlcuqlular əsərlərində bu simgənin görsənməsi yenə biz Türklərə anlamlı bilgilər verir.